Dəri qiymətdi eşq bəndələrin izzəti var. Hökmü haqdan doğular, Allahımın qüdrəti var. Bir düşün, diqqət elə xanələri atəşi yar. Məqamı mənəvinin daima bir fikrəti var. Əhl-i beyt mərtəbəsi qəlblərə mişlər qoxuyar. Ali Əhməd sevənin müjdə dolu cənnəti var. Hüseyin qanı bizim yolumuzun hürriyyəti. Lani Yezid edənin ərş-i əla neməti var. Məhəmməd Ali Əbasını başa tac elədi. Kim tutarsa ətəcin ta qiyamət iffəti var. Nəsrün minəllahi və fəthün qərib dedilər. Ehtiqat sirrinə bax, hər məkanda nüsrəti var. Mir Sədi, səcdə qılar cümlə məhəbbət nəfəsi. Aşıq ol, eşqə vəfa rəhmanının rəhməti var.